Hər vaxtınız xeyir olsun. Realdasız, biz hal-hazırda Türkiyə səfirliyindəyik. Belə ki, prezident və parlament seçkiləri əlaqədar Türkiyənin Azərbaycandakı səfirliyində yaradılan seçki məntəqəsi bugün yerli vaxtla desək, səhər saat 9-da səs verməyə açıldı. İlk növbədə səfir Cahid Baxçı səs verdi. Səfirliyin məlumatına əsasən Türkiyədən kənarda daimi və müvəqqəti yaşayan səs vermə hüququna malik vətəndaşların Azərbaycandan səs verə bilməsi üçün bütün hazırlıqlar başa çatdı. Qeyd edək ki, Türkiyə vətəndaşlarının Azərbaycandan səs verə bilməsi üçün mayın 5-də, 6-sında və 7-sində Bakıda 9, Gəncədə 3, Naxçıvanda da 3 ədəd olmaqla cəmi 15 seçki qutusu quraşdırılıb və bu tarixlərdə səhər saat 9-dan axşam 9-ədək 12 saat ərzində fasiləsiz şəkildə səs vermə keçiriləcək. Xatırlatmalıyam ki, mayın 14-də Türkiyədə prezident və parlament seçkiləri keçiriləcək. Bizim bu saata çatdıracaqlarımız bu qədər, amma siz kanalı dəyişməyin, gözünüz realda olsun.